təşkilatlarında belə maraqlı və aktual mövzuda tədbir keçirdiyi üçün minnətdarlıq bildirirəm. Və Ceyhun mənim çox maraqlı bir təqdimat elədi və orada belə bir sözdür ki, müəllimlər təşkilləşdirmə sistemi fərqli olmalıdır. Təəssüf ki, o sistem Azərbaycanda təhsil islahatların başlaması ilə əlaqə eyni vaxtda dağılır. 25 ilə yaxındır o sistem yoxdur. Amma belə tədbirlərlə biz müəllimlərimizi maarifləndirə bilərik. Təəssüf ki, dünyanın bütün ölkələrində müəllimləri və digər peşə sahibləri, həkimləri, iqtisadçıları, mühasibləri və s. İxtisasatma və təşkiləşdirmə sistemi fasiləsiz onlayn formada gedir. Hətta MDB ölkələrində artıq 2000-ci illərin əvvəllərində Özbəkistan, Qazaxıstan, Rusiya, Ukrayna, Belarus və digər ölkələrdə bu onlayn formada keçir. Təəssüf ki, bizdə bu da yox. Ona görə ki, biz 2009-da distant təhsil haqqında deməli, təhsil haqqında qanunda distant təhsili bir müvafiq kimi saldıq. Amma 16 ildir ondan istifadə edilmiş. Hətta 2000-ci illərin əvvəllərində dəfələrlə bu məsələ qaldırıldı. Şəxsən mən özüm 2005-ci ildə nazirlikdə bir layihədə iştirak edirdim, Dünya Bankının. Mənə orada distant təhsillə əlaqəli modul həvalə edilmişdir. Və mən bu fəaliyyətimdə Azərbaycanda distant təhsilin yaradılması və inkişafı strategiyası, konsepsiyası və icra planını hazırlıq təqdim edirdim. Təəssüf ki, nazirlik sonraki illərdə ondan istifadə eləmədi. Və o da Azərbaycanda təhsilin informatlaşmasına, sonraki mərhələlərdə rəqəmsallaşmasına, indiki dövrdə də təhsilin rəqəmsal transformasiyasına çox böyük maliyyət verədir. Ona görə ki, müəllimlər informasiya almaq sistemli ardıcılığı və peşəkar informasiya almaq kanallarına məhlum oldular. Yəni, mümkün müəllimlərin təşkiləşdirmə sistemi hansısa THC-lərə, emercilərə, hansısa yollarla, hansısa tədbirlərə verir və onların nə nəzarəti var, nə onun keyfiyyəti var, nə onun bir hansısa bir məhsuldarlığı var, nəticəsi var. Və nəticədə də məlum olur ki, müəllimlərin şəxtalı sözünü yaza bilmir, belə təlimlərdən sonra. Ona görə də distant təhsil sistemi gec də olsa, ən azı müəllimlərin təşkiləşdirmə sistemi üçün hazırlanmalıdır. 20 ildən sonra da olsa, nazirlik bu qapanı qabana qoyub bu qərarı qəbul edilməlidir. Bu işlər olmadığına görə də bu günləri biz süni intellektin tətbiqindən danışanda çətinlik çəkilir. Çünki süni intellektin gəlməsi və təhsil sistemində ondan istifadə bir günə yaranmıyor. Hər şeyin bir inkişaf dinamikası var. 80-ci illərdə təhsildə deməli kompüterləşmə başladı. Məlum qərar oldu Sovet dönəmində hökumətin məktəblərə informasiya kursu gəldi. Tədrisdə kompüterdən istifadə tələbi qoyuldu, ayrı-ayrı fənlər tədrisində. 90-cı illərdə biraz da inkişaf elədi. Sonra internet yarandı. İnternet vasitəsilə tədrisdə kompüterdən istifadə imkanları 100 qat artdı. Növbəti mərhələdə deməli, internetin inkişafının müəyyən mərhələsində artıq günlərimizin hamımızın bildiyi süni intellekt texnologiyaları yarandı. Bir tərtibdə artdı, deməli, İKT-nin, kompüterin və informasiyanın təhsildə imkanları və o mərhələlər hamısı keçdikcə dünyada sinkron şəkildə inkişaf etdi və Ceyhun müəllim bir neçə ölkənin təcrübəsini göstərdi. Həmin ölkələr 30-40 ilin ərzində sistemli şəkildə, müəyyən proqramlar əsasında və böyük investisiyalar əsasında bu inkişaf yolunu keçdilər. Təəssüf ki, biz o illəri itirdik və o inkişafın çox mərhələlərini keçə bilmədik və bu illərdə bizdə nə distant təhsil var, nə bir hansısa bir rəqəmsallaşma var. Universitetlərimizdə də bu vəziyyət yaxşı halda deyil. Universitetlərdə elektron universitet proqramı var, amma o proqramın özünün də istifadəsi arzu olunan səviyyədə deyil. Ümumiyyətlə, süni intellekt indiyə qədər olan bütün texnologiyaların ən alisidir. Deməli, kompüter yarananda 80-ci illərdə, mən şəxsən 80-ci illərdə aspirant olmuşam, Pedaqoji Universitetdə əyləndir və o vaxtları həmən bu Fransiyanın qərarı oldu və mən riyaziyyat fakültəsini bitirməyimə baxmayaraq, o vaxt biz oxuyanda 70-ci illərdə bu fən proqramlaşdırma çox səthi keçirildi və kurslara getdim 80-ci illərdə. Burada Bakıda deməli
İttifak bir neçə elmi tədqiqat institutunun filialları var idi və onlar məhz bu informatika üzrə satırma və təşkiləşmə kursları açmışdılar. Bir neçə kursa getdim, öyrəndim. Sonra mən ondan qərarətə gəldim ki, bəşəriyyətin yaratdığı ən böyük nailiyyət kompüteri. Məktəbdə də yəni, ən böyük güc ondadır. Bu 80-ci illərdir. Yadınızda gəlirsə, köhnə müəllimlər varsa, onların yadına gələ bilər. Olmasa da Cəmal müəllimlər eşitmiş olur. Təlimin texniki vasitələri var məktəblərdə, 80-ci, 90-cı illərdə. Proyektdir, diaproyektdir, kinofilm texniki vasitələr var. Kompüter bütün o texniki vasitələri özündə cəmləşdirdi. Həm kino göstərir, həm video maqnitofondur, həm deməli, audio maqnitofondur, həm diaproyektdir, slaytları göstərir və s. Amma sonra internet yaranandan sonra biz gördük ki, doğrudan da kompüterində boyda böyle imkanı var ki, biz otaqda oturup, otaq daxilində və hatta ki, hansı təhsil müəssisəsinin daxilində olan informasiyalarla işlə bilirdik. Amma indi oturup dünyanın istənilən universitetinin saytına girib, istənilən məlumatları ala bilirik, dünyanın istənilən elektrik kitabxanasına daxil olub, istənilən kitabları ala bilirik, tərcümə proqramları yaranır, biz olan vasitəsindən bilmədiyimiz dillərdən olan materialları tərcümə edə bilirik və bu tərcümə proqramı ilbəri təkmilləşir və s. Mən onda qənaətə gəldim ki, kompüterin yaranmasının hikməti ondan ibarət edir ki, gələcəkdə internet yaranacaq və insanlar internetdən daha səmərəli istifadə edə bilsinlər. Müəyyən inkişaf mərhələsində onda qənaətə gəldim ki, kompüterin və internetin yaranmasının hikməti buymuş ki, insanlar sürü internetdən istifadə edir. Bunun davamı nə gələcək, bunu tarix göstərəcək. Çünki sürətli inkişaf elə gedir ki, nə proqnoz vermək mümkündür, nə hansı bir plana uyğun nəyisə icra olunmağını gözləmək mümkündür. Hər şey çox gözlədiyimizdən dəfələrlə sürətlə gedir inkişaf. Amma təxmini proqnozla belə edə bilərəm ki, kvant kompüteri gəlir və kvant kompüteri bir super kompüterin min ilə elədiyi hesablamanı bir neçə saniyənin ərzində edir. Yəni, artıq hesablamana əlaqəli problem qalmır. Problem nə ilə əlaqəli? İnsanın beyni ilə əlaqəli. İnsan beyni bu cür sürətli, bu cür böyük həcmli informasiyaları qavramağa, təhlil eləməyə, öyrənməyə, tətbiq eləməyə hazır deyil. Yəni, biz ömür boyu səhrada piyada gezən ərəb kimi, yanımızda dəvəmizlə, indi bizə birdən də reaktiv təyyarələr verirlər. Və biz o reaktiv təyyarələrdən səhnədə istifadə edə bilmirik. Çünki onun evmə zolağı yoxdur, qalxma zolağı yoxdur, yanacağı yoxdur, pilotu yoxdur, naviqasiyası yoxdur, hava limanı yoxdur, nəsə. Və bu günlərsə intellektin sürətli inkişafı bütün insanın beyninin düşünmə tərzi ilə, yaddaşının tərzi ilə, informasiyanı qəbul edib, emal edib, həzm eləmək gücü elektrin və texnologiyaların imkanları arasında çox böyük uçurum var. Və bu get-gedə də artacaqdır və bu bəlkə də inkişafın sonunu gətirəcək. Niyə? Çünki insan özü inkişaf edə bilmirsə, o texnologiyaların inkişafı ona fəlakət gətirəcək. Çünki texnologiyalar həqiqətən hiss edəcək ki, onun sahibi ondan qaçda zəif. Bu da insanlara elə bir hansısa bir siqnaldır ki, sənin yaratdığın sənə qarşı üstən verilir. Çünki insanı yaradan da İnsanı yaratdığı yer kürəsinin əşrəfi elədir, orada kainatı, təbiəti verir. İnsan da onun qanunlarına tabi olmadı, dünyanı dağılır, ekologiyanı məhv edir. Edirlə də Allah ona elə böyük cəza verir ki, sənin əlinlə yaratdığı da sənə edirlə itaət edə biləcək. Onda sən özün görəcəksən ki, sən naşükürlüyün texnologiyadan sənə başında nələr patlayacaq. Amma bunlara baxmayaraq, bunlar qlobal gələcək problemləridir. Mən düşünürəm ki, bayaqdan biz etik, humanitar məsələlərdən danışdıq. Həqiqətən də bütün intellekt dövrünün humanitar məsələləri, etik məsələləri, psixoloji məsələləri, pedagojik məsələləri heç də texnoloji məsələlərdən az əhəmiyyətli deyil. Biz onları həll eləməsək, bu problemlərin hamısı bizi çox geri atacaq. Gəlirəm bu lokal problemlərə. Yəni, dünyanın hər yerində bu inkişaf gedir və mənim sadaladığım bu problemlər və dünyanın hər yerində var insanların inkişaf səviyyəsinin asılığı, bəzi insanların bu suallar düşündürür və bizim lokal problemlərimiz nədən ibarətdir. Və mən dedim ki, biz informatlaşma, rəqəmsallaşma dövrünü keçmədik.
Ona göre süni intellekt epoxasına da hazır değilik. Amma burada söhbət tək süni intellektdə getmir. Söhbət gedir ümumiyyətlə təhsilin durumundan. Ölkə təhsilinin durumu, mesela sənayeləşmə dövründə bizim təhsilimiz, universitetlərimiz, məktəblərimiz sənayeləşmə dövrünün tələblərinə cavab verildi və normal fəaliyyət göstərildi və əhalidə, müəllimlərdə, şagirdlərdə, valideynlərdə təhsildən narazılıq yox idi. Amma indi sosial şəbəkələrə girirsən, 100 dənə rəy oxuyursan, 100 dənə stat oxuyursan, onun biri ancaq təhsildəki durumundan razıdır. Ondan sonra araşdırmada görürsə da trolldur. Ona görə də yəni bizim təhsilimizin bu halda olması, texnoloji inkişafımızın yerində qalması bizim üçün gələcəkdə ciddi təhdidlər yaradır. Məsələn, mən uzaq regionlara gelmirəm, yəni bugünlər dünyada olsun da məsafənin rolu yoxdur. İstənilən məsafədən istənilən ölkə istənilən ölkəyə zərbə təhdid edilir. Amma mən bizim qonşularımızla hələ də müəyyən qədər münaqişənin tam həll olmadı, yəni sülh müqaviləsi olmadı, Ermənistanla müqayisə edir. Bir də Kaliberlikdə az saytında nailiyyətlərindən danışıyor. Çox əzəmətli işlər görürüz. Dünyanın ən böyük şirkətlər hamısı gəlib Ermənistan 500 milyon biri qoyur, 1 milyar biri qoyur və s. O investisiyaların qabağında gəlin biz görək, biz bu sahəyə investisiya qoyuruq bu bir. İkinci qoyduğumuz investisiya səmərəli istifadə olunacaqmı? Onları icra edən, reallaşdıran insanların intellekti, peşəkarlığı nə səviyyədə, onlar yerindədir. Mənim yadıma gəlir 2010-cu ildə o vaxt Rabitə naziri, o vaxt Elektron Azərbaycan Dövlət Proqramı 1, Elektron Azərbaycan Dövlət Proqramı 2. Onda Rabitə naziri deyirdi ki, 2020-ci ildə qazandığı pulu, neft sektoruna qazandığı pullar bərabər olacaq. Amma sonra məlum oldu ki, o hadisələr 15-ci ildə o nazirlikdə, o hadisələr yadınızda o nazirlikdə real inkişafımız olmadı. Və ayrılan pullar da ancaq avadanlıqlara getirdi. Ancaq avadanlıqlara. Amma informasiya cəmiyyətinin qurulması, informasiya infrastrukturunun və informasiya resurslarının yaranması ilə başlamalıdır. 2005-2007-ci il proqramları, 2008-2012-ci il proqramları. Onlar da Rabitə Nazirliyindəki qəbul aldılar, avadanlıq aldılar, məktəblərə biz yaxşı internet verirlər, amma internetdə uşaqların məşğul olmasına, öyrənməsinə heç bir resurs yox idi. Bu boyda ölkədə uzun müddət ərzində 4 dənə cəmi elektron dəstəyi var idi. Həmən dövrdə Ermənistanda 10 mindən artıq elektron dəstəyi var idi. 100 minə yaxın Rusiyada elektron resurs dəstəklər var idi. Yəni, mübahisə üçün deyirlər ki, o dövrdə də olan o geriliyi, sonraki dövrdə də bir peşəkarlıq, bugünkü dönəmdə də planlayırlar. Bizim bu məsələlərə adaptasiyamızı, uyğunlaşmamızı çətinləşdirir. Amma onunla belə süni intellekt elə bir imkan verir ki, hər kəsin fərdi inkişafı onun öz əlindədir. Mahnıda hər kəsin xoşbəxtliyi öz əlindədir. Burada da hər kəsin fərdi inkişafı onun öz əlindədir. Sənin çat şirkətin varsa, sən bütün suallarda cavab tapıb öz istəyin olsun. Amma bəxt dediyim kimi, informasiya artıq sürətləri dəyişir və sən bunu elə vaxtda planlaşdırmaz ki, süni intellektin sənə verdiyi resurs, süni intellektin sənə verdiyi resurs, sən inkişafa xidmət edə bilirsin və sən onunla ayaqlaşa bilirsən. Sadəcə onları fləşkiyə yığmaqla, kompüterə yaddaşına yazmaqla iş bitmir. Sən ona görə o filtrin Birləşmiş Qablar Qanunu kimi sənin verdiyinlə kompüterin yaddaşı Birləşmiş Qablar Qanunu kimi kompüterin yaddaşı server, internet serveri və sənin verir. Bunlar düşür bir yerdə düşmüşək dayanatlı, düşmüşək əməliyyatları, informasiya bu hərəkətlərlə sən həzmindən, beynindəki həzm sistemindən, informasiya həzm sistemindən keçirməlidir. Yəni biz belə bir çətin bir Cərun əlində kimi qeyri-müəyyən olsun da dünyada 20 ildir xaosdur, indi informasiya xaosu da onun üzərində gəlir. Belə şəkildə dövlət keçid edirik və bundan ötəri də dövlət də xeyli işlər görür. Bəxtları Prezidentin Elmlər Akademiyasında çıxışından istənildirlədi. Ölkədə 2 strategiya qəbul olundu. Yanvar ayında rəqəmsal transformasiya konsepsiyası qəbul olundu. Sonra süni intellektin
inkişafı strategiyası qəbul olundu, müəyyən işlər gedir. Amma yenə hər şey kökü məktəblər. Yəni müəllim o Rusiya müharibəsində ölkənin baş naziridir ki, müharibəni Alman əskəri yox, Alman müəllimi olurdu. Yəni bütün nailiyyətlərin kökündə müəllim dayanır, məktəb dayanır. Ona görə siz bu milli məsuliyyətinizi, millətin gələcəyi uğrunda, gələcək tərəli uğrunda məsuliyyətinizi dərk edir və heç bir dəstək gözləmədən özünüz elə chat-GPT ilə, internetlə daim üzərinizdə işləyir, inkişaf edir və gələcək nəsli formalaşır. Sağ olun.